Biz elə pul veriblə şey, pulumuz yoxdur. Məmur yiyib, altında maşını, evi, hər şey. Şəkillərini, kadrlarını qoyub ki, niyə bu yaşlı adamlar yalvarıb yaparırlar ki, çox sağ olun, bizim dedə babam ülkemizi dağıtmışsınız, Allah sizdən razı olsun. Niyə belə bir söhbət deyiblər? İndi bu qədər cəmaatı iki dənə kadr göstərməklə, Amir Şahin, utanmırsan ki sən bu Sovetski cəmaatını siyasiləşdirmirsən, başlamırsan ki, onlar belə olar filan bir. Bir Şahin bəlkə özü də onlardan bir yerdədir bu pulu yiyənlərlə. Deməli, sən özün də bilirsən ki, sən şərəfsizliyə yaşasın. İşte burada polislər yaxınlaşdılar ki, görürsünüz, sizinlə yaxşı davranmışdılar. Biz yaxşı davranırıq, amma maliyyə sizə çox davranır. Biz də elə eləməyək. Hörmət qoyaq bir-birimizə, gedin söz, hara görsün, gedin icraya, gedin orası, orada, niyə burada demiyor. Niyə görə biz prezident aparatına gəlib, prezidentimizə söz deyəndə, bunlar dəli olurlar. Mənə dedilər ki, sənin evin mənzil kommunal istismarının balansındadır. Və mən sorğu verdim, baxın bunu göstərin o deyən məmurlara. Mən mülkiyyətçiyəm, mənim evim sökülüb, mən pul almamışam. Yəni, mən Bakıda olmuyor, mənim evim sökülüb, içində mebillərim, televizorim, uşaqlarımın palı, paltarı atılıb, yəni qalıb tikintinin altında qutardı getdi. Mən neçə illərdir küçələrdəyəm. Sonra da ad qoyurlar ki, müxalifətçiyəm. Mən müxalifətçiyəm. Haqqımı tələb edirəm, evimi istəmirəm, artıq heç istəmirəm. Söktün, evin pulunu verin, mən gəlim ev alın, mən burada nə işim var? Bu, Nazirlər Kabinetinin qərarlarıdır. Bu, hansı ki, əməl olunmayan qərarlardır. Balaca xanım, Bədəvi Aynur, Səbinə xamı başqa cürə siyasi güya ki, hansısa bir işlərə qalxmışıq. Siyasi işlərdə heç bir işimiz yoxdur. Sadəcə olaraq, Sovetskinin 6000 əhalisi olaraq qalxmışıq torpağımızın pulunu İstəyirik. Maliyyə Nazirliyi bütün Sovetski cəmaatını müflis eləyib. Mən də onların içində. Bunları aldadıblar. Cavanşir Yusifov aldadıb, Samir Şərifov aldadıb. Həmin dövrlərdə icra başçısı olmuş İbrahim Mehdiyev, Əziz Əzizov bunları aldadıb və bugünkü gündə də bu özbaşınalıq hələ də davam elətdirməyə də olunur. Hələ də vətəndaşın biz yenə də o torpaq pulunu sübut eləyə bilmirik. Bala, bu qanun var, qanunun aliliyi prinsipi var. Bu qanunlara niyə əməl olunmur? Torpaqların dövlət ehtiyacı üçün alınması haqqında qanunun bütün müddəaları pozulub. Mir Şahinin dünənki reportajı sifarişli idi. Birbaşa Maliyyə Nazirliyinin bircə dəqiqə sifarişi əsasında hazırlamışdı. Oğulcu arvad Maştağadan gedib cındır 21 minə ev alıb. Xəbərimiz var orada. Heç kim xəbəri yoxdur. Niyə bizi çağırıb soruşmurlar? Niyə Mir Şahinin səsini eşidirlər? 12 baş gülfərlə 45 min pul verin mənə. Gedəb alacaq. Məcburi. Gəlin, yoxlama eləyin. Cəmaatın əlinə nə qədər pul veriliblər. Amma dövlət hesabatına nə qədər pul yazıblar. 1500 manata heç cəmaat kvadratı tölə də tapa bilmirik. 3500-4000-dən başlayır evlər. Biz çıxırıq öz haqqımızı tələb eləməyə. Bizə başqa bir ad, şablon adlar yapışdırırlar. Başqa-başqa saytlər, reyting xətrinə. Yəni bunu eləməsinlər. Bunu eləməklə siz bu qədər kasıb, qara milləti əzmiş olursunuz.